Yazdığı Elvedud, ol der və olur. Onu kəndinə aşiq et. Ritual əsərləri ilə böyük oxucu kütləsi toplayan Türkiyəli yazıçı Tuğçe İşinsu vətənimizdə qonaq olub. Azərbaycanda və Türkiyədə bestseller olan böyük oxucu kütləsi toplayan spiritual yazar Bakıda heyranları ilə görüşüb. Yaradıcılığa erkən yaşlarından başlayan yazıçını oxucuları mələk qadın adlandırırlar. Azərbaycandan da Türkiyədə qədər. Azərbaycanda Türkiyədəki qədər oxucularım var. Onlar ilk gündən mən televiziyaya çıxdığım vaxtlardan bəri məni izləyirlər. Kitablar yazmadan əvvəl bir televiziya kanalında veriliş aparırdım. O zaman da məni ən çox zəng edənlər elə azərbaycanlılar olub. Dəyərli izləyicilərdir. Əsasən psixoloji roman janrında olan yazarın əsərləri son bir neçə ildə oxucular tərəfindən bəyənilərək təqdir edilir. Azərbaycana ilk dəfə gəlirik. Bakıda ilk dəfədir ki, oluruq. Bakıdakı Tuğçe İşinsu heyranları Bakıya gəlməkdə çox israr etdilər. Bu istəyə biganə qala bilmədik. Ən qısa zamanda imkan tapdıq və bu gün burada, Bakıdayıq. Gerçekten olağanüstü bir kalabalık. Tuğçe İşinsu'nu takip edirəm, istər Instagram'dan, Facebook'dan bütün yazılarını oxuyuram. İstənilən əsəri mənə onun güc verir, enerji verir. Müsbət motivasiyada işimə başlamamışdan qabaq etdiyim ritüallar, dualar mənə enerji verir. Ölkəmizə ilk dəfə təşrif buyuran yazar oxucularının ona göstərdiyi diqqətdən məmnun qaldığını ifadə etdi. Kitabsevərlərlə görüşən yazıçının imza günü də baş tutdu.